Salam hörmətli tamaşaçılar. Sağlıq olsun verilişinin növbəti buraxılışı da öz vaxtında yenə də efirdədir. Bu gün də çox maraqlı bir mövzu ilə qonağımızıq. Bilirsiniz ki, mədə-bağırsaq problemləri hal-hazırda çox geniş yayılıbdır. Ona görə də bizim gözəl həkimimizi dəvət eləmiş ki, sizlə öz bilikləri bölüşsün. Odur ki, mövzumuz hal-hazırda çox geniş yayılmış mədə-bağırsaq xoraları, qonağımız isə Biomed Spektr Klinikasının baş həkimi, terapevtimiz, psixoterapevtimiz doktor Arzu xanım Hüseynovadır. Doktor, xoş gəlmişsiniz. Sağ olun. Doktor, ümumiyyətlə, bizim bu köhnə dostlarımız kimi müxtəlif mövzularda həmişə tamaşaçıların maraqlı fikirlərini bölüşmüşsünüz. Aydındır ki, son zamanlar bilirsiniz ki, kəskin yeməklərin gəldiyi dövrdür, havaların soyuma dövrüdür, turşuların, nə bilim, müxtəlif içkilərin artıq mədəyə ziyan vermə dövrüdür. Bundan görə də bir mövzumuzu biraz açıqlayaq. Bu mədə xorası, 12 barmaq xorası nədir? Burada hansı müayinələr aparılır, hansı xüsusiyyətləri var? Dinləyək sizi, buyurun. Təşəkkür edirəm və mövzumuza başlamamışdan mən sağlıq olsun verilişin köhnə iştirakçısı kimi, köhnə kollektivin üzvü kimi bir daha salamlayıram hamını və bütün kollektivi və mənə çox xoş oldu bugün yenidən bu verilişdə çıxış eləmək, tamaşaçılarla görüşmək. Bizə də xoş oldu. Deməli, məlumdur ki, ümumiyyətlə, mədə-bağırsaq, digər xəstəliklər kimi, mədə-bağırsaq xəstəlikləri də yaz-payız aylarında müəyyən kəskinləşmələr, fəsadlarla özünü göstərir. Və son vaxtlar, ümumiyyətlə, mən haradasa uzun illərin təcrübəsinə əsaslanaraq deyirəm ki, çox artıb. Mədə ağrısı şikayət, ümumiyyətlə, mədə xəstəliklərinin şikayətinə, 12 barmaq bağırsaq, ümumiyyətlə, mədə-bağırsaq sisteminə aid şikayətlər çoxalıb. Və bunun da səbəbini siz bayaq bir az qeyd elədiniz. Yəqin ki, birinci növbədə sırf həzm orqanlarından danışırıqsa, bugün biz ilk növbədə təbii ki, qidalanmanı nəzərdə tutmalıyıq. Mən bu sözü bir neçə dəfə işlətmişəm, o bir aparıcıların xoşuna gəlib. Deyirəm ki, bizim qida mədəniyyətimiz olmalıdır. İndi bədəniyyəti biz hər yerdə axtarırıq. Geyimdə, keçimdə, hər yerdə, oturuşda, duruşda, amma bir az qidada unuduruq qidalanmada. Deməli, qeyd elədiyimiz kimi, qidalanma mədəniyyəti də bizdə olmalıdır. Çünki həzm sistemi, həzm orqanlarının xəstəliyindən danışırıqsa, bugün biz bilavasitə qidamıza nəzarət eləməliyik. Onu da qeyd edək ki, təkcə həzm sistemi xəstəliklərində deyil, bütün insan orqanizmində başdan ayağa nə qədər xəstəliklər varsa, onun hamısında ilk növbədə biz fəhrizə riayət eləməliyik. O ki, qaldı həzm sistemində burada artıq o iki qat, üç qat artıq yük düşür üzərə. Nəyə fikir vermirlər? Birinci növbədə bilirsiniz, qidalanmanı düzgün qurmuruq. Nədir? Çox fast food yeməklər bu dəqiqə çoxdur. Ayaqüstü yeməklər, hazır yeməklər. İçərisində o qədər ədviyyatlar var ki, lazım oldu, olmadı. Ayaqüstü, siz özü fikirləşin, həmişə yemək xüsusi bir, məsələn, ailə yeməyi xüsusi bir, necə deyim sizə, tirimoniya olur, mərasim olur. Otururlar. Birinci yemək yeyilir, sonra ikinci yemək yeyilir, yeməkdən əvvəl. Bizdə belədir, hamı yer, sonra başlayır kompot içməyə, sok içməyə, şirələr içməyə. Bu əslində düz deyil. Hələ mən ən adi, banal deyirəm. Siz fikir verirsiniz, hamı suyu sonra içir. Amma əslində biz neyinirik? Biz xörəyin üstündən, yeməyin üstündən suyu qəbul edirik isə, biz mədədə olan bütün fermentləri, turşuları, yəni bizim bugün həmin anda qidamızın həzmində iştirak eləyəcək nə qədər fermentlər varsa, üzvü maddələr varsa, hamısını qovuruq, çıxardırıq. Sonra mədəyə deyirik ki, indi bu qidanı həzm edir. Həzm edir, o da ağır olur. Bax, bilirsiniz, yəni adi bəzən biz banal, elementar şeylərdən başlayırıq. Xora yara, hər hansı bir gözlə görükən digər yaralar kimi mədənin selikli qışasından başlayıb, onun daxili qışalarına nüfuz edən bir tamlığın pozulması. Yəni, bu tamlığın da pozulması qatlarda dərinləşdikcə, yəni burada yaranın ölçüsü dərinləşdikcə, artıq özünüz də bilirsiniz ki, burada problemlər artır, xəstənin ağırlaşmaları artır. Xoraya qədər nə baş verir ki? Xoraya qədər nə baş verir? Mədə bağırsaq, deməli, insan orqanizmi, mədə məlumdur ki, ümumiyyətlə, uzun illər mədə xorasının xəstəliyinin səbəbi çox uzun illər həmişə böyük mübahisə olur. Mübahisə olur, bəli. O qədər nəzəriyyələr, kortikovisceral nəzəriyyə, qidanın, məsələn, düzgün qəbul olunmaması, spirtli içkilər, siqaret, hər şey, irsi faktorlar, həyat tərzi, peşə xəstəlikləri, dərman qəbulu, bunu hamısını deyirdilər. Amma
Elmə hələ 18-ci əsrin axırlarından məlum olan bir mikrob. Həmişə axtarıblar, bu mikrob Helicobacter pylori deyilən bir mikrobdur. Yəni bunu tanıyıb alimlərimiz. Nə vaxtdan tanıyıblar? Bunu deyəsən, son vaxtları daha... Bilirsiniz necə, doktor? Bu tanımağını əslində 1840-cı illərdən artıq bu bir spiral şəklində quyruqvari balaca bir mikrobdur. Tapılıb. Amma bunun sırf mədənin yarasının əmələ gəlməsində iştirakı 2005-ci ildə iki alim, Marshall bir də başqa bir alim, ikisi bir yerdə bax, bu mikroba görə Nobel mükafatını alıblar. Yəni, mədə bağırsaq, yəni mədə və 12 barmaq xorasının əmələ gəlmə səbəblərinin içində birinci yeri Helicobacter pylori düşür. Doktor, bu müalicə olunduqdan sonra əvvəldən bir sual verim də. Yəni, bu ümumiyyətlə məhv ola bilən bir mikrob? Bəli, biz bütün digər infeksiyaları biz məhv eləmirik, siz məhv eləmirsiniz. Bəli, eyni şeydir. Məhv eləyirik, amma bizim insanlarda belə bir anlayış var. Əgər hansı bir mikrobsa müalicə olunubsa da ömür boyu bu mikrobun bədəni olmalıdır. O sualım davam üçün, bəli. Bax, belə bir... bilirsiniz, hər hansı bir xəstəlik insan orqanizminə daxil olursa, hər hansı bir xəstəlik mikrob mu olsun, infeksiya mu olsun və yaxud digər haradasa bir patoloji proses olsun, orada onun yaddaş yeri qalır. Və nəyə görə mədə yarası? Yəni, o Helicobacter pylori-nin olduğu bütün mədələrin hamısında mədə yarası əmələ gəlmir. Burada immun sistemindən tutmuş, yenə də bayaq qayıdırıq, qidalanma. Əgər mədənin daxilində özünün sekresiyası normaldırsa, əgər orada turşuluq normadan artıq deyilsə, Helicobacter pylori turş mühiti sevir. Ümumiyyətlə, mən bizim tamaşaçılara müraciət edirəm. Ümumiyyətlə, bütün xoşa gəlməz mikroblar, bütün xoşa gəlməz atipik hüceyrələr, yəni bizim bədənimizdə ola bilən və bizə pislik gətirən bütün mikroblar turş mühiti sevir. Doğrudur, həqiqətən. Ona görə də ilk növmədə, əgər mədənin turşuluğu artırsa və bura Helicobacter pylori də düşürsə, artıq burada mədənin və yaxud 12 barmaq bağırsağın yarasının əmələ gəlməsi labiddir. Haradan düşür, doktor? Qidalardan. Bəli. Yaxşı pişməmiş qidalardan düşür. Yəni, necə obri toksoplazma haradan düşür? Herpes haradan düşür? Bax, elə bir şeydir. Yəni, qidalardan yaxşı emal olunmamış qidalardan, həzb olunmayan qidalardan, ayaq üstü qidalardan, yəni mədədə uzun müddət qala bilən qidalardan. Və bilirsiniz, bu özü bəzən, bir də görürsünüz, bilirsiniz, xəstə gəlir, deyir, hə, şikayətlərini deyir, arada bir söz araşdırmayın. Doktor, mənim yaram da var mədəndə. Onu bilirsiniz necə eləyir? Elbildir, əlində balaca xırdakı. Yara özü arxası üçün çox ağırlaşmalar gətirə bilən bir xəstəlikdir. Yəni, mən ümumiyyətlə çox adam tanıyır, bilir ki, mən heç o xəstələri qorxuzmaq sevmirəm, heç o qorxutmaq. Amma biz Azərbaycanlıyıq, biz müsəlmanıq, biz bir az ehtiyat eləməsək, onun arxası gedəcək. Mədə xorasının... Məsələn, xəstələrimizdə sual yaranır ki, biz nədən bilək ki, bizdə bu ola bilərmi? İlk simptomu artıq əgər xora əmələ gəlirsə, ağrıdır. Amma ağrının da yenə vaxtları var. Çünki xora, bax, mən indi tamaşaçılarımıza mədəni göstərmək istəyirəm. Bu bizim mədəmizdir. Bax, bu mülyajda bizim bədənimizdə bu mədə bu formada yerləşir. Bax, burada siz mülyajda necə görürsünüz? Hər bir bax, kəsin. Bədənində mədə bu formada yerləşir və bu bir neçə hissədən ibarətdir. Bu mədənin yarası, bax, bu gördüyünüz mədənin yarasıdır. Mədənin yarasının yerləşdiyi yerdən asılı olaraq simptomlar, yəni ağrı. Yeməkdən əvvəl mi başlayır, yeməkdən sonra? Adətən ac ağrılar mədənin 12 barmaq bağırsağa keçir. Bura pylorik hissə deyirik. Mədənin 12 barmaq keçən yerində ora dar olduğu üçün və orada xlorid turşusu hüceyrələri və digər... Orada, yəni o ifraz çox olduğuna görə həm 12 barma bağırsaqdan gəlir, həm mədədən. Orada olan yaraları, xəstə ağrısını biraz ac qarına hiss edir və ən çox burada gecə ağrılar olur. Səhərə yaxın ağrılar, bəli. Gecə ağrıları olur və xəstə durur, ya məsələ bir indi ya çay sodası qəbul edir, ya nəsə bir yemək yer, ona gəlir ki, ondan sonra sakitləşir. Biz neynirik? Biz orada turşu ifraz olunmağa başlayıb, tez oraya yemək göndəririk və yaxud da çay sodasını qələviləşdiririk ümumiyyətdir. Amma mədənin, məsələn, dibində olan yaralarda ola bilər ki, xəstələr, görürsünüz, mədənin bu hissəsi genişdir və orada sinir bucuları, ümumiyyətlə, sinirlə təminatı, təchizadı, digər yerlər nisbətən azdır. Ona görə də orada ağrını bir o qədər hiss eləmir və xəstələr
Çox təəssüf ki, çox gec ayrılırlar orada, əgər problem varsa. Bəzi xəstələr birdən-birə qanaxma ilə müraciət edir. Perforasiya olur. Perforasiya olur, penetrasiya olur və yaxud başqa xəstələrə keçir, çünki o ağrını hiss eləmir. Sonra var yeməkdən bilavasitə sonra başlayan ağrılar, o da yenə mədənin bu girəcək hissəsində olandır. Yəni bilavasitə yeməkdən biraz keçəndən sonra başlayır ağrılar. Biraz gəzir, dolanır, yəni qida boşalandan sonra xəstələr sakitləşirlər. Bu zaman o ümumiyyətlə əgər o qida rejimi yenə də pis olaraq davam eləsə, bəli. Yəni bəli, əgər biz, nə baş verir? Ağırlaşmalar. Əgər biz xəstə tutaq ki, müraciət edir və biz də xəstəyə müalicə, müəyyən sxemlə müalicə təyin eləmişik. Xəstə müalicəni aparır, amma pəhrizə riayət eləmir. Heç bir müalicə burada effekt verməz. Effekt verməz, aydınmaz. Həmişə deyəm. Çünki, bəli, çünki biz bu bilavasitə, biz o insanın qida, o necə ki, söz bizim ağzımızdan çıxandan sonra biz onun yiyəsi deyilik. Qida da mədəyə düşəndən sonra biz onun yiyəsi deyilik. Artıq mədə artıq yiyəsi. Və orada o istədiyi o mühitdə artıq o mühitə, qida başlayır o mühitə uyğunlaşmağa. Ona görə də ağrı hiss eləyəndə, məsələn, bir də bir şey də var ki, mədə yarası 5 günün, 3 günün içində əmələ gəlir. Bu adətən müəyyən bir müddət gərək orada o möhtəviyyatda, o bağırsaqda, bəli, mədədə, 12 barmaq bağırsaqda, məsələn, o fermentativ sistemdə müəyyən qədər dəyişikliklər olsun, müəyyən qədər qida pozulmaları olsun, uzun müddət siqaret çəkən adamlarda, alkoqil qəbul edən adamlarda və çox dərman maddələri qəbul edən adamlarda. Son vaxtlar dəvdi, arıqlama dərmanları qəbul edirlər. Çox təhlükəlidirlər. Nə bilim, iştah azaldıcı şeylər. İştah azaldıcı dərmanlar qəbul edirlər və yaxud da eyni növ daim qida qəbul edirlər ki, güya bunlar bunu yerində arıqlayacaqlar. Ağrı kəsicilər, hormonal preparatlar, çox səhv bir nəzəriyyə var. Bilmirəm o kimin nəzəriyyəsi. Müəyyən hormonlar xəstələrə məsləhət görürlər ki, sən onu ye, iştahın olmayacaq. Və yeməyəcəksən, arıqlayacaqsan. Mən heç vaxtıra, bəli, mən heç vaxt bir həkim kimi, terapevt kimi, gastroenterolog kimi, axır bir insan kimi heç vaxt buna razı deyiləm. Endokrin sistemi elə təsir edilməz. Endokrin sistem elə bir mürəkkəb bir mexanizmdir ki, biz ora kənarda necə müdaxilə eləyə bilərik? Yəni, nə var mənim iştahım azalsın deyə, bizim o bədənimizdə olan endokrin sistemi kənardan təsir eləməklə bu çox səhv fikirdir və çox təəssüf ki, bugün özün həkim adlandıran o qədər həkim olmayan insanlar var ki, başlayıblar, mən adam arıqladmaqla məşğulam, mən nə bilim, adamı xəstə müalicə eləyirəm, çox xahiş eləyirəm tamaşaçılarımızdan, heç vaxt həkim olmayan insanlara müraciət eləməyin, heç vaxt qonşu bu qəbul elədi, düzəldi, müraciət eləməyin. Məsələn, elementar bizim təyin edirik xəstələrə qan laxtalanması, çox olan ürək xəstələrinə, kardioloji xəstələrə, təzyiq xəstələrinə. Məsələn, aspirin tipli, asetil salisil turşu tərkibli dərmanlar. Siz özünüz təsəvvür, yəqin ki, bilirsiniz ki, nə qədər mədə qanı durulaşdırır, amma mədəni nə günlərə qoyur. Ona görə də belə preparatları da təyin edəndə, mənim kollegalarımızdan da xahişim var ki, mütləq xəstələrə müəyyən xəbərdarlıq olunsun, mütləq qida qəbulundan sonra olsun, əzmiş halda olsun, imkan varsa südlə qəbul eləsinlər və yaxud da imkan varsa bir müddət onu başqa şeylə əvəz eləsinlər. Bilirsiniz, daim eyni yerə o aseti, biz bayaq sizə qeyd elədik, tamaşaçılara dedik ki, burada turş mühit yaranır və turş mühit daha da turşlaşdırır. Siz təsəvvür edin ki, turşunu artırır və ona görə də yaranın əmələ gəlməsi, burada tək yara əmələ gəlmir axı, yara da əmələ gəlir, pis xəstəliklər də əmələ gəlir. Doktor, ümumiyyətlə bu ağrıları üzr istəyirəm, olan adamlar hansı başqa xəstəliklərin ağrıları ilə qarışdıra bilərlər? Orada çox xəstəliklər var, bax, adi öd daşı xəstəliyi. İnsandır da, bilmir ağrısı. Öd daşı xəstəliyi ilə qarışdıra bilər, eyni lokalizasiya. Mədə altı bəzinin xəstəliklərlə, pankreatit ağrıları ilə qarışdıra bilərlər. Hətta məsələn, mədənin arxa divarına yaxın olanda ola bilər ki, kürəyə versin ağrılar, heç bunların mədə ağrına gəlməsin. Və çox təəssüf ki, çox təəssüf ki, bəzən infarktın abdominal forması deyilən bir forması var. Xəstələrdə qusma, qarın işləmə, möhkəm mədə ağrısı, heç ürəkdə problem olmur və başlayırlar bunu mədə kimi müalicə eləmək, o gecikirlər. Ona görə də əsas birinci növbədə mütəxəssisə müraciət eləmək lazımdır. Və biz əgər xəstəlikdən danışırıqsa, bu edəmək deyil ki, xəstəlik varsa hər şey qutarıb. Mədə yarası sağalır, 12 barmaq bağırsağın yarası sağalır. Yerində xırda, incə, çapıq toxuması əmələ gəlir və bir şeyi unutmayaq ki, biz əgər yaranı kəsib atsaq da, əgər biz
Birincisi burada genetik şartlar var. Artık bütün dünya alimleri, bütün dünya hekimleri sübut ediblər ki, bütün hastalıklarda müəyyən genetik meyillik var. Birinci yıl sonra habitus, xəstənin özünün məsələn astenik bədən quruluşuna malik olan adamlar quruluşu, daha çox, üz quruluşu, yəni bunun da əhəmiyyəti var. Sinir sistemi. Çox təəssüf ki, bəzən biz heç vaxt təsəvvürümüzə gətirmirik ki, əsəbləşəndə adamın mədəsindən qan açıla bilər. Əlbəttə olur. Məsələn, yara deşilə bilər və yaxud yara əmələ gələ bilər. Bu kortikal kortiko-visceral nəzəriyyə ümumiyyətlə mədə xurası xəstəliklərinin ən ilkin nəzəriyyələrin biridir və bu gün də o öz qüvvəsində qalır. Bəli, təsdiq olunur və bu gün də o öz qüvvəsində qalır. Yox, bilirsiniz, niyə tam oturmadılar bu müstəvidə? Çünki tutaq ki, çoban ancaq bütün günü təbiətdədir, təbii məhsullarla qidalanır. İstənmir, nə siyasətdə xəbər var, onda da yaram elə gəlir. Əlbəttə. Onda deməli, burada kortiko-visceral nəzəriyyə biraz arxaya keçdi. Arxaya keçdi. Ona görə də sonra başladılar, axtardılar. Axı sağ olsunlar, 2005-ci ildə tapdılar ki, mədə xorasının əsas səbəblərinin biri helikobakteri. Doktor, qısa reklamlarımız var. Baxıb qayıdaq. Mədənin özünün xora xəstəlikləri ki, indi geniş yayılıb, çoxalıb da bu dəqiqə. Onu müxtəlif insanlar müxtəlif cür qəbul edir də. Qidalanma rejimində, yəni insan mədəsində xora olan da, xora olmayan da eyni şey yeməməlidir də. Təbii, təbii. Əslində, doktor, hamı normal qidalanmalıdır. Yəni, nə barədə ki, bugün mədəsində xora yoxdursa, o demək deyil ki, nə istəsə yiyə bilər. Yəni, stola qoyulan hər bir şeydən seçməlidir. Təbii ki, tutaq ki, bilirsiniz, bax, qida mədəniyyəti mən nəyə deyirəm? Biz istəyirik ki, stolun üstündə nə var? Yey, doyaq, sonra duraq. Bax, doymamış qalxmaq lazımdır. Tez-tez az-az yemək lazımdır. Bəzən həkimlər özü heç riayət eləmirlər, çünki iş rejiminə görə biz özümüz də riayət elə bilmirik. Amma mütləq səhər qəlinaltısı olunmalıdır. Səhər, məsələn, mədə xəstəliklərinə biz indi o tipidə, siz bilirsiniz, stollar vardır. Tutaq ki, rejimlər, məsələn, 1A stoludur. Yəni, mütləq səhər, yəni burada məqsəd nədir? Mədə boş yerə, şirə ifraz eləməməlidir. Tez-tez az-az yeyilməlidir. Çox da yəndə düzgün deyil. Tez-tez az-az qıdanı qəbul edirlərsə, duru qıdalardan istifadə edirlərsə, Çox qıda demişsən, getdikcə artıq dəbdən düşüb, artıq insanlar rasionundan çıxıb burada durur. Bizim tibb universitetində oxuyanda bir rəhmətli müəllimimiz var idi, Daçən Paşa müəllim. Deyirdi ki, bütün dünya deyirdi, birinci yeməyi əvvəli yer, Azərbaycanlılar doğanı yeməkdən sonra yiyir. Yəni, bizdə biraz bu dəyişikliyi var. Əslində, biz ilk, məsələn, bax, orucluq ayında biz niyə həmişə deyirik ki, mütləq, İlk, birinci, biraz su, sonra da duru yemək yemək lazımdır. Çünki duru xörək tez həzm olunur. Həzm olunaraq da o artıq bir növ, bilirsiniz, elə bil ki, oranı işə salır. Mədə bağırsaq sistemi artıq başlayır işləməyə. Və biraz müddət lazımdır çörək yiyib qutarıb. Bir dəqiqənin içərisində yemək düzgün deyil. Az-az, asta-asta aramadır. Asta-asta, çeynəmək lazımdır. Xörəyi də zövqünə yemək lazımdır, yeməyi də zövqünə yemək lazımdır. Biz hər şeydə zövq axtarırıq. Hər şeydə ay gözəl görünə, siz kosmetologiyayla məşğulsunuz, istəyirsiniz ki, hamı gözəl olsun. Amma daxildə mədə bağırsaq da doktor, əgər problem varsa, siz onu nə qədər şlifovqa eləyirsiniz, orada mümkün deyil. Ona görə də çox mədə xorasın, mən istəmədim ki, onu belə biz ağır tonlarla danışaq, amma mədə xorası, onun qibarma xorası, bəli, çox ciddi bir xəstəlikdir və çox ağırlaşmaları olan xəstəlikdir. Üç dənə çox böyük ağırlaşması var, bunun biri deşilmədir. Deşilmə də iki cür olur. Var perforasiya, var penetrasiya, var boşluğa, məsələn, qarın boşluğa, bir də var hansısa bir orqanın üzvünə. Sonra qan axmalardır və pis xəstəli şişə çevrilməsidir. Doktor, müayinələrindən qısa olaraq, indi insandır da ağrısı var, hansı müayinədən keçməlidir ki, üçün olan pisin? Bilirsiniz, qanın ümumi analizi tutaq deyək ki, mədə xorasının ilk dövrlərində heç bir əlamət verməyəcək. Belə xəstələrə ilk növbədə helikobakteri pillerini yoxlu, çox asan üsulla venadan götürülmüş qanın növbəsində. Antitel yaranı ona. Bəli.
yoxlanılır. O həmin o helikobakteri pilori mədə şirəsində də yoxlanılır. Artıq tənəffüs aparatı xüsusi laboratoriyalar var. Ondan da yoxlanılır ki, var yoxdur. Qanda yoxlanılır. Sonra rengen var və bizim çox gözəl gastroskopiya üsulumuz var. Hansı ki, biraz qorxaq xəstələrə onu hətta anesteziyanla da eləyirlər. Yəni, bu artıq naxt xəstə həkimin gözünün qarşısında olan bir görüntüdür ki, bəli, mədə, çünki bizim üçün mədənin əvvəla orada yara varmı, yoxmu? Bəzən qastritin kəskin formaları ilə dəyişik düşə bilər. Bax, öt daşı xəstəliyi ilə tipik mədə ağrısı kimi gedə bilər. Mədə altı bəzən bayaq dediyimiz kimi baş hissəsinin problemləri ola bilər ki, tipik mədə ağrısı kimi geçsin. Eyniləşə bilər. Bəli, oxşuyur. Bax, o qastroskopi... 12 barmaq bağırsaqda bunun nə fərqi olur ağrılarında, simptomlarında? Bəs onu dedim də, 12 barmaq bağırsaqda olan ağrılar gecə ağrıları daha çox olur. Boş mədədə olur, amma dolu mədədə daha çox mədənin özünün cismində olan ağrılar daha çox olur. Və 12 barmaq bağırsaqda olan xoraların deşilmə və başqa pis xəstəliyə keçmə ehtimalı daha çoxdur. Çünki o yeri balaca olduğuna görə, orada atipik hüceyrələrin əmələ gəlməsi və orada o özünün o neyrohumoral mexanizm orada biraz daha, ora daha çox, yəni biz təsəvvür edirik. Malignizasiya tez gedir. Bəli, tez gedir. Ora həm öt tökülür, oradan həm mədəaltı vəzinin müəyyən şirəsi gəlir, həm mədənin özünün şirəsi gəlir və ora biraz bir növ pilorik hissə biraz, biz onu həmişə biraz ehtiyatla yanaşırıq. Biraz qorxulu hissədir, biraz həssas hissədir. Ona görə də maksimal dərəcədə adicə biraz, məsələn, xəstə görür ki, dilində nəsə problem var. Yəni, dil mədə baxsaq, sim xəstəliklərinin güzgüsüdür. Əgər xəstə öz rəngində, dilində nəsə bir problem görürsə... Nə görə bilər, məsələn? Ərt görə bilər, sonra rəngin dəyişə bilər. Bəzi xəstəliklərdə hətta qıpqırmızı ola bilər, o artıq qaraciyyər xəstəliklərinə aid olur. Yəni, acılıq ola bilər, səhər yuxudan duranda mədədə bir də ki, ən çox xəstələrin narahat edir, mədə turşuluğun artması. Hətta belə xəstələr çox müraciət edirlər lor həkimlərə. Və lor həkimdə baxır, görür, orada elə bir yerli problem yoxdur. Reflükslər olur. Refluks ezofagitlər hamısı çox güclü, öskürmə də verə bilər, boğazda acışma hissi verə bilər, göynətmə hissi verə bilər. Sonra mədə yarası simptomlarının, şikayətlərinin xəstələrin biri də ürək bulanmasıdır. Məsələn, qida qəbulundan sonra xəstələrdə ürək bulanması başlayır. Sonra hətta qusmaya qədər gəlir, çıxır. Amma əsas aparıcı burada ağrıdır. Əgər ağrı hiss ediriksə mədə nahiyyəsində, yəni bu elə bir qeyri-adi bir müayinə deyil. Bəzən hətta heç qastroskopiyasız da. Palpasiyanın elə adicə haş pilori və yaxud müəyyən həkimin özünün təcrübəsi olur. Yəni, bəzi xəstələr var, deyir, mən zond uda bilmirəm. Bilmirsən, eyb yoxdur, bilmə. Gəl, müayinə olun, digər orqanlar müayinə olunsun və qısa olaraq bir sualım da var, sözünüzü kəsdim, doktor. Öz başına apteklərdən antasitlərin alınması, ümumiyyətlə, proton pompasını blokad edilənə bilirsiniz. Bunların alın nə dərəcə düzgünü, nə verə bilər xoraların? Bilirsiniz, bax, siz özünüz bilirsiniz ki, bu antasit preparatlardır və yaxud proton pompasının özünün preparatlardır. Onların hamısı müəyyən nəsirlərlə, birinci nəsir var, necə ki, antibiotiklərlə, bu da. Tutaq ki, xəstə gedir, siftədən başlayır, üçüncü nəsir, məsələn, preparat qəbul edir, antasit preparat. İndi siz özünüz heç bir həkimlə məsləhətləşmədən. Bizim, bax, bu xarici ölkələrdə çox yaxşı bir xüsusiyyət var ki, reseptsiz heç bir dərman vermir. Bizdə amma həkim gedir, xəstə gedir, deyir, qonşum qarın ağrıyırdı, bunu attı, mənə də bir. Hər orqanizmin özünün immun sistemi müxtəlifdir, reaktivlik müxtəlifdir, hər hansı bir... Məsələn, elə bir xəstə var ki, ona lansoprazol qrupası daha yaxşı təsir verir, elə bir xəstə ona omeprazol. İndi rabeprazol, o qədər bu prazollar çıxıb ki, bunların hamısının biz bir-birində xəstələr heç adını deməyin də mənası yoxdur. Həkimsiz heç bir şey eləməyin. Mütləq. Həkimə müraciət eləyin. Hər halda həkimlər sizdən bir az çox bilir. Çox sağ olun, doktor. Çox gözəl çıxış elədiniz, çox gözəl izahat verdiniz. Mən düşünürəm ki, bu danışığımız, məsləhətlərimiz insanlar üçün çox faydalı oldu. Hürmətli tamaşaçılar, bugünkü mövzumuz mədə xorası, 12 barmaq bağırsağın xorası və onun müayinə və müalicə suları. Qonağımız isə bizim gözəl həkimimiz, Biomed Spektr Klinikasının baş həkimi, terapeutimiz, psixoterapeutimiz Arzu xanım, deməli, Hüseynovadır. Bilirsiniz ki, mədə
orqanizmdə çox vacib bir orqandır. Bayaq bundan danışdıq. Biz bu orqanın xəstələnməsi insanın nəinki mədəsində ağrı, ümumi əhval rühiyyəsinə də pis təsir göstərir. Ona görə də çalışın əhval rühiyyəniz həmişə yüksək olsun, mədəniz də sağlam olsun. Hörmətli tamaşaçılar, verilişimizin ikinci bölümündə də çox maraqlı bir mövzumuz var. Qonağımız isə Ankara Tibb Mərkəzinin baş həkimi, invaziv ağrı mütəxəssisi doktor Zülfüqar Yusifovdur. Əgər uzun müddətdir müalicə almanıza baxmayaraq, müxtəlif ağrılar həyat keyfiyyətinizi aşağı salırsa, bu məlumat sizin üçündür. Dünya Ağrı İnstitutu və Amerika Regional Anesteziya və Ağrı Assosiasiyasının üzvü EULAR TT sertifikatına malik invaziv ağrı mütəxəssisi Zülfüqar Yusifovun rəhbərliyi altında ağrı mərkəzi artıq fəaliyyətə başlamışdır. İndi siz qısa zamanda ən müasir metodların tətbiqi ilə əməliyyatsız və narkozsuz olaraq bel, boyun, oynaq, damar və digər ağrılardan azad ola bilərsiniz. Burada bütün prosedurlar ilk dəfə olaraq double kontrolla, fluoroskop və ultrasəsin birgə nəzarətində həyata keçirilir. Biz yeni üsulları ağrısız yaşayasınız deyə seçdik. Siz də ağrı mərkəzindən keçin, ağrısız həyat seçin. Xroniki ağrılar gündəlik həyatımızın keyfiyyətini aşağı salan problemlərdəndir. Bu xroniki ağrılar sırasında bel ağrıları xüsusi yerlərdən birini tutur. Yəqin ki, tamaşaçılar razılaşar ki, elə bir insan yoxdur ki, həyatının müxtəlif dövrlərində beli ağrımasın. Bel ağrısı gündəlik həyat keyfiyyətimizi kəskin salmaqla yanaşı, bizim iş görmə qabiliyyətimizi də sıfıra indirir. Və bu baxımdan da bu tipli ağrılar təkcə tibbi yox, həm də sosial problemlər sayılır. Dünyada hesablamalar göstərir ki, ildə milyonlarla xərc məhz xroniki bel ağrılarından itirilir, sərf olunur. Və bu bel ağrıları gündəlik həyatımızda nələrlə daha çox daxil olur? Bəzən görürük ki, biz gündəlik həyatda məsələn ağrışların görülməsi, uzun müddət küləkdə olma, yatağın uyğun şəkildə olmaması, müxtəlif hesablanmamış hərəkətlər və s. bu ağrıların intensivliyinin daha da tez-tez olmasına gətirib çıxardır. Ancaq bütün bunlar, tək bunlarla bitmir bel ağrılar. Bel ağrıları ümumiyyətlə mürəkkəb patologiyadır, mürəkkəb bir sindromdur və 100-dən çox xəstəlik bu ağrılara səbəb ola bilir. Bu baxımdan da bel ağrılarının adətən biz müalicəyə başlamazdan əvvəl düzgün diaqnozun qoyulması olduqca vacibdir. Və xüsusən də bel ağrısından əziyyət çəkən insanlarda müayinədə səbəb həm edəcəyimiz işləri müalicəni müəyyənləşdirməkdən ibarətdirsə də bir məsələ də ondan ibarətdir ki, bel ağrılarına səbəb olacaq çox təhlükəli xəstəliklər vardır. Bunların araşdırılması və aydınlaşdırılması lazımdır. Xarici ədəbiyyatda bunlara red flag deyirlər, qırmızı bayraqlar olaraq adlandırılır. Məsələn, bir sıra onkoloji problemlər, metastazlar bel ağrılarına səbəb ola bilər. Bir sıra hematoloji problemlər bel ağrılarına səbəb ola bilər. Bir sıra infeksion problemlər səbəb ola bilər və bunların nəzərdən qaçırılması sabah üçün həyati təhlükəli problemlər ortaya çıxarda bilər. O baxımdan birinci olaraq bu təhlükəli məsələlər aydınlaşdırılır. Bunlar ortada yoxsa digər revmatik problemlər və s. bunlar aydınlaşdırılır. Bundan sonra artıq bel ağrılarının, həqiqi xroniki bel ağrılarının aydınlaşdırılması və müalicə və diaqnostika planlarının davam edilməsi mərhələsi başlayır. Bel ağrıları ümumiyyətlə patofizioloji mexanizminə görə əsasən 4 cür olur. Burada gördüyümüz kimi biz bel ağrısından əziyyət çəkən bir insanın duruşunu görürük. Burada ayağa yayılan bu ağrıları görürük. Burada ayrıca görürük ki, bir radikulyar simptomatika ilə müşahidə olunan bir bel ağrısını görürük. Və burada qeyd olunduğu kimi bel ağrıları patofizioloji olaraq 4 yerə bölünür. Bunlar mexaniki kompresyon, disfiksasyon, iltihabi və disemik olur. Biz gündəlik həyatımızda daha çox rast gəldiyimiz ağrılar əlbəttə ilk üç qrupa aiddir. Mexaniki ağrılar, insanlar burada nələri hiss edirlər? Ayaq üstə çox duranda bunlarda ağrı olur, uzun müddət oturanda bunlar ağrı hiss edirlər, önə əyilmək, nəsə qaldırmaq olduqca çətin olur. Disfiksasyon mexanizmi qoşulanda bu insanlarda beldə görürsünüz bir əyirli hiss edirik, adamlar özünü düzəldə bilmir. Bir tərəfə əyilən zaman həmin tərəfdə daha çox ağır olur, amma əks tərəfə görürsünüz ki, rahat əyilə bilirlər. İstənilən zaman oturub durmaq çox rahat olmur.
arxaya və önə bükülmə hərəkətləri çox məhdudlaşır və iltihabi ağrılar vardır. İltihabi ağrılarda əsas əlamət, əsas önə çıxan əlamət sakitlik vəziyyətində ağrıların çox olmasıdır. Bu insanlar əksinə uzananda, dincələndə ağrılar başlayırlar. Gecə ağrıları bunlarda başlayır. Bəzi insanlarda isə bu mexanizmlərin bir neçəsi eyni vaxtda müxtəlif səbəblərdən baş verə bilər. Ancaq bel ağrıları sırasında xalq arasında qırıca adı ilə yayılmış fəqərə diski yırtıqları olduqca əhəmiyyətli yerlərdən biridir. Bu günləri biz digər istiqamətlərdən yox, məhz fəqərə diski yırtıqlarından qısaca danışmaq istəyirik. Fəqərə diski yırtığı nədir? Ümumiyyətlə, bel necə təşkil olunubdur, hansı strukturlardan ibarətdir anatomik olaraq? Əlbəttə ki, bir karkas vardır, burada onurğadan ibarətdir. Onurğanın müxtəlif qoruyucu, amortizasiya, hərəkət funksiyaları vardır. Bu əzəllərlə möhkəm sarınmışdır, möhkəm əzəllərlə. Bu, deməli, fəqərlərin, bel fəqərlərinin arasından sinirlər çıxır, bu nahiyədə ciddi damar kələfləri vardır və s. Və bu fəqərlər iki cürə bir-birlə birləşirlər. Bir fasiyet oynaqlar vasitəsilə, bir də fəqərə diskləri vasitəsilə. Fəqərə disklərinin özünün isə quruluşunda burada hialin lövbələr, fibroz, həlqə, pulpoz, növə bunlar vardır. Və bu fəqərə diskləri arasında gərginlik artdıqda, məsələn, normalda deyək ki, fəqərə diskinin amortizasiya imkanları, elastikliyi elə bir dərəcədədir ki, o üzərinə düşən yükü saxlayır. Amma müəyyən andan sonra bu disklərdə gedən degenerativ dəyişikliklər elastikliyin azalmasına gətirir, çıxardır və üzərinə düşən yük ilə fəqərə diski müqaviməti arasında bir balans pozğunluğu yaranır və nəticədə fəqərə diskində bir cırılma baş verir. Və cırılma baş verdikdə pulpoz nüvənin axması baş verir və başlayır burada bir qabarıqlıq yaranmağa, hansı ki fəqərə diski dəliklərindən çıxan yerdə həmin deməli qabarma başlayır siniri sıxmağa və siniri sıxma nəticəsində ayağa yayılan müxtəlif ağrılarla biz rastlaşırıq. Və burada gördüyünüz kimi bir neçə şəkil vardır və aşağı ətrafların müxtəlif nahiyələrinə yayılan ağrıları görürük. Bunlar məhz hansı səviyyədə, hansı sinirin sıxılmasına bağlı olaraq, L3, L4, L4, L5, L5, S1-mi buna bağlı olaraq müxtəlif lokalizasiyalarda ağrılar baş verir. Və biraz da davam etdi bu proses ağrılara bəzi digər əlamətlər də qoşula bilir. Bu əlamətlər sırasında xüsusən ayağın gücünün azalması, ayaqda keymə, bir elektrik vurması kimi bir hissiyatlar, bəzən hərəkətin məhdudluğu, bütün bunlar onu göstərir ki, fəqərə diski artıq həmin nahiyyə cavabdeh olan siniri yetərincə sıxır və insanın da həyatına böyük məhdudiyyət törədir. Və bu durumda hansı müalicə üsulları vardır? Bu günləri həkimlər çox sayılı üsullar təklif eləyir, biz televiziyadan, radioda müxtəlif üsullar eşidirik, kitablar müxtəlif üsullar yazılır. Bel ağrısı olduqca çətin bir problem olduğundan tibbdə yarandığı tarixdən bu problemin çözülməsi istiqamətində müxtəlif yeni üsulların axtarışındadır. Bu sırada bir sıra bizim tanıdığımız üsullar var. Dərmanlarla müalicə əsasən 2-3 qrup preparatlara sökənir. İltihab əleyhinə preparatlar, əzələ spazmını götürən preparatlar, miyar laksantlar deyilik, bəzi analgetiklər, ağrı kəsicilər vardır və digər köməkçi preparatlar. Amma bir sıra hallarda bunlar kömək edə bilmir. Onda nəyə müraciət edirik biz? Yanaşı olaraq fizioterapevtik proseduralar gərək olur. Bu proseduralar sırasında ultrasəs, tens, magnet, lazer və s. misal göstərmək olar. Bəs bu kömək eləmədikdə nə ortaya gəlir? Bəli, cərrahi müdaxilə, hamımızın bildiyimiz. Cərrahi müdaxilə diskin kəsilərək uzaqlaşdırılması, laminektomiya əməliyyatı və s. burada köməyə çatır. Ancaq biz qrup xəstələr vardır ki, bu qrup xəstələrdə cərrahi əməliyyata göstəriş yoxdur. Burada disk cırılması vardır, amma yetərincə burada həmin o yırtığın yerləşməsi, sıxması o dərəcədə deyil, amma ağrı verməyə artıq yetərlidir. Və yaxud cərrahi əməliyyata göstərişlər vardır ki, davamlı bir neçə ay bütün müalicələrə baxmayaraq keçməyən ağrılar, ayaqda davamlı keymələr, bir sıra çana orqanları funksiyalarının pozulması, bu göstərişlər yoxdursa nə etmək lazımdır? Və yaxud ikinci bir sual,
Çox müxtəlif səbəblərdən xəstəyə cərrahi əməliyyat aparmaq mümkün olmadıqda, orqanizm imkan vermir. Və yaxud üçüncü bir sual, xəstəyə cərrahi əməliyyat da apardı və ağrıları yenə də var. Yəqin belə xəstələrə çox rast gəlmişsiniz, bir dəfə, iki dəfə əməliyyat olan xəstələr. Hətta bütün dünyada artıq məşhur olan yeni bir diaqnoz var, yeni bir xəstəlik adı var. Buna deyirlər ki, əməliyyatdan sonraki bel ağrıları, ingiliscəsi bunu failed back surgery olaraq gedir, uğursuz bel əməliyyatı. Amma biz buna uğursuz bel əməliyyat kim demirik? Mən hər zaman qeyd edirəm ki, bütün dünyada yaxşı neyrocərrahlar var, bizim ölkədə o cümlədən bu əməliyyatlar uğurlu keçir. Sadəcə bu əməliyyatların uğurluq faizi var. Bir sıra hallarda bunlardan sonra yenidən ağrılar başlaya bilər. Bu ağrıya səbəb əməliyyatdan sonraki çapıqlar ola bilər, əməliyyata yaxın bölgələrdəki patoloji dəyişiklər və s. Bu ayrıca bir mövzudur. Və belə durumda biz nə etməliyik? Bu xəstə ağrıya-ağrıya gəzməlidirmi? Deməli, tibb ortaya yeni bir üsul düşünüb qoymalıdır. Və bu üsul məhz müasir alqologiyanın ağrı təbabətinin ortaya qoyduğu radiofrekansla aparılan müalicə üsuludur. Üsulun mahiyyəti nədən ibarətdir? Burada bel ağrılarında bir sıra biz deməli üsullardan istifadə edə bilirik. Bu üsullar həm dəliklərə, birbaşa sinirlərin çıxdığı dəliklərə, foramenlərə müxtəlif inyeksiyaların olması, burada gördüyünüz kimi beldə olan patologiyalar, müxtəlif patologiyalarda giriş istiqamətlərimiz var. Bundan başqa arxa köşk ganglionlarının konkret bu misalda fəqərə diski yırtıqlarında arxa köşk ganglionlarının stimulyasiyası puls RF-lə, impulslu RF-lə stimulyasiyası, buna neyromodulyasiya da deyirik biz. Bundan başqa biz faset oynaqlarda burada digər ağrılarda yanaşı olaraq bir radiofrekansla denervasiya işləri görə bilərik. Amma konkret bu misalda bizə lazım olan transforamental olaraq bəzi inyeksiyaların olması və həmin sıxılmış, zədələnmiş sinirin neyromodulyasiya yolu ilə fəaliyyətinin bərpa olması. Bu proses necə keçir? Bu prosesi nə şəkildə aparmaq olur? Qeyd edək burada, gördüyünüz kimi burada ekranda magnetorezonans tomografiya MRT şəkili görünür. Fəqərə diski yırtığının burada hər iki pozisiyalarda biz bunu görürük. Sinirin sıxılmasını sıxılmış, sinir burada fərqləndirilmiş şəkildə göstərilmişdir. Bizim elektrod sinirə yaxınlaşmışdır gördüyünüz kimi. Bu bizim radiofrekans proseduridir. Ümumiyyətlə, prosesin mahiyyətini bilmək üçün radiofrekans haqqında qısaca məlumat verim ki, məhz bu sıxılmış sinirlərdə keçiricilik funksiyası pozulur və ağrının aparılmasını, ağrını hiss etdirən maddələrin axınına asan bir şərait yaradır. Həmin bu şəraitdə sinir getdikcə beynə artıq neqativ informasiyalar verməyə başlayır və beyində də buna qarşı yaranan narahatçılıqlar həmin bu ağrı mexanizminin daha da dərinləşməsinə səbəb olur. Məhz bu radiofrekans üsulu ilə biz sinirin keçiriciliyini dəyişməyə nail oluruq və ağrını asanlaşdıran yox, ağrının qarşısını alan maddələrin ifrazı başlayır. Və foramenlən dəliklərdən sinir ətrafına yeritdiyimiz dərman maddələri isə bu sinirin ətrafındakı təzyiqi, sinirə olan sıxılmanı götürür. Və nəticədə sinirdən sıxılma götürüldü və orada olan maddələrin axınında bir dəyişiklik oldu və xəstədə qısa bir zamanda biz irəliləyişə sahib oluruq. Və proses necə baş verir, nə şəkildə aparılır? Burada biz foramendə olan təhlükəsiz nöqtələrə giririk. Bunun üçün biz istifadə edirik əsasən fluoroskopdan və ultrasəsin köməyindən. Ümumiyyətlə, fluoroskop imkan verir ki, bizə birbaşa həmin sinirin olduğu nahiyyə orientir əsasında daxil olaq. Və bundan başqa, bu proses təhlükəlidirmi, yoxsa yox? Əlbəttə ki, bu proses düzgün aparılarsa təhlükəsiz olur. Düzgün aparılması üçün bizim bir neçə qat kontrol üsullarımız var. Bunlardan biri, təbii ki, rentgendə biz fluoroskopla birbaşa hara getdiyimizi görürük. Elektrodun hərəkətini izləyə bilirik. İkinci məsələ bizdə nədən ibarətdir? Biz stimulyatorla davamlı olaraq hərəki sinirlərə nə qədər yaxın olduğumuzu, hissi sinirlərdən nə qədər məsafədə olduğumuzu stimulyator bizə verir. Bu ikinci bir yoxlama üsuludur. Üçüncü bir yoxlama üsulunda biz kontrast maddədən istifadə edirik. Kontrast maddənin vurulması birbaşa sinir kökü boyu dərmanın yayılmasını şərtləndirir, göstərir və bundan əlavə həm də ki, biz görüntü olaraq da görürük ki, birbaşa biz burada damarlardan uzaqıq. Damarlardan uzaq olma prosesin olduqca təhlükəsiz şəkildə baş verməsinə imkan verir. Və bundan sonra
test olarak biz müəyyən dərman maddələri yeridib, həmin dərman maddələrinin təsirindən xəstənin ağrılarının azaldığını müşahidə edilir. Bu, onu göstərir ki, göstərilən yerə bizim təsirimiz artıq problemi həll edəcəkdir. Və burada gördüyünüz kimi, biz ön planda və yan planda artıq foramenin içində olan elektrodumuzun şəklini görürük. Bu bizim klasik radiofrekans elektrodlarıdır. Bu şəkildə proses aparılır. Prosesin aparılması barədə qısaca deyim ki, proses ağrısız halda aparılır. Prosesdə narkoz istifadə olunmur. Xəstə yatmır, heç bir kəsik yoxdur və bundan sonra xəstə klinikada cəmi 1 saat nəzarətdə qaldıqdan sonra gündəlik həyatını davam edir. Və bu, nə ilə üstündür bu prosesin olması? Ağrısız, kəsiksiz, narkotsuz prosedurdan sonra pasiyentin heç bir deməli, iş qabiliyyətini itirməməsi əlbəttə ki, həm iş günlərinin itməməsinə səbəb olur, həm xəstənin gündəlik həyatını normal şəkildə davam eləməsinə səbəb olur, həm də ki, komfortlu şəkildə bu problemlərdən azad olmasına gətirir çıxardır. Və bundan sonra xəstələr artıq rahat şəkildə həyatına davam edə bilər. Bu proses nə qədər kömək eləyə bilər? Əlbəttə ki, bu suallar hər kəsi maraqlandırdığından bu sualı biz qoyuruq. Bu tipli müalicələr çox uzun müddət, bir dəfəlik də problemdən sizləri qutara bilər. Ancaq bundan sonra təbii ki, istəyir cərrahi əməliyyatdan sonra, istəyir bu müalicələrdən sonra, istəyir digər mütərəqqi üsullardan sonra xəstələrin mütləq bu ağrıları yaradan səbəblərlə mübarizə aparması lazımdır. Bunlar nələrdir? Davamlı olaraq oturaq şəraitdə işləmək məsələləri, çalışmaq lazımdır ki, oturaq şəraitdə işləyən insanlar heç olmasa arada bir müəyyən fiziki hərəkətlər eləsinlər. Xüsusən yaxşı olar ki, bu hərəkətlər bel ağrılarına, onurğuya kömək edən hərəkətlər olsun. Davamlı olaraq ağır işdə olan insanların işinin doğru təşkili lazımdır ki, müəyyən müddətdə onlar istirahat edə bilsinlər. Davamlı olaraq küləkli şəraitdə olan insanlara mütləq doğru geyim lazımdır, doğru şəkildə o küləkdən qorunmaq lazımdır, bunlar lazımdır. Bundan əlavə məişət işləri ilə məşğul olan insanlara yükün doğru şəkildə qaldırılması məsələlərinə alışmaq lazımdır. Həkim məsləhəti ilə təbii ki, bunları eləmək lazımdır. Çünki yükü elə şəkildə, elə bucaq altında insan qaldıra bilər ki, deyək, bel fəqərlərinə düşən yük, məsəl üçün aparılan statistik bir göstəricini mən deyim, araşdırılan, tutaq ki, bir insan önə əyilərək 20 kilo yükü qaldırarsa, məhz 54-55 fəqərə arası diskə düşən təzyiq yarım tona qədər, 500 kiloya qədər olur. Təsəvvürləyiniz ki, 25 dəfə bu artmışdır. Əlbəttə ki, müəyyən yaşa qədər həmin beldəki fəqərə diski buna dözür, elastikliyi cavab verir buna. Amma müəyyən yaş keçdisə, orada hər hansı bir səbəbdən elastiklik biraz azalmışsa, bu yük çoxdursa və bucaq da doğru deyilsə, əlbəttə ki, bu yük artıq o fəqərə diskinə təsir edəcək, o dözməyəcək və cırılacaqdır. Bu cırılma isə birbaşa zihnə baskı yaradacaqdır. Ona görə bel ağrıları ilə bağlı dünyada hətta bəzi ölkələrdə bel ağrı məktəbləri başlayıb inkişaf eləməyə. Çünki insanlar birinci növbədə doğru maariflənməlidirlər, doğru məlumatlar almalıdırlar ki, bu proseslər baş verməsin. İkinci isə bu proses artıq baş vermiş də bu və ya digər səbəbdən bundan sonra necə etməli ki, həmin xəstəlik qayıtmasın, həmin ağrılar yaşanmasın. Çünki beldə biz bir fəqər arasında deyək ki, bu problemləri həll elədik. Amma biomexanikası pozulmuş onurğalarda digər fəqərlər də var, digər risklər də var. Burada da risklər ola bilər. Ona görə mənim tövsiyəm ondan ibarətdir ki, ümumiyyətlə, maarifləndirici verilişlərə diqqətlə gələcəkdə də nəzər salmaq lazımdır və bundan əlavə həkimlərdən də çalışmaq lazımdır ki, bilavasitə bu sahədə deməli yetərincə informasiyası olan insanlardan, həkimlərdən düzgün informasiyaları almaq və normal gündəlik həyatımıza tətbiq eləmək lazımdır. Deyir, ən yaxşı müalicə xəstələnməməkdir. Birinci olaraq bu proseslə dost olaq, bu prosesin qarşısını alan bütün işləri görək. Əgər bunlar alınmadısa, biz Ankara Klinikası olaraq sizin xidmətinizdəyik. Burada bel ağrılarının həm olmaması üçün, həm baş vermiş də bunların müayinəsi və müalicəsi üçün bütün şəraitimiz var və bu günlərdə bu ağrıların müalicəsində dediyim kimi kəsiksiz, ağrısız, narkozsuz istifadə elədiyimiz ən mütərəqqi üsullardan biri radiofrekans üsulu vardır ki, bu üsulu biz dünyada tətbiq olunan ən aparıcı təcrübələri öyrənərək, ən aparıcı təcrübələri bölüşərək həyata keçiririk və bu günlərdə şükür ki, xəstələrimiz də bu işlərdən razıdır. Belə ağrıyanlar əgər varsa, bundan əziyyət çəkirsə, biz sizin xidmət Bax belə hörmətli tamaşaçılar, bu gün də Sağlıq Olsun verilişinin növbəti buraxılışı beləcə sona çatdı.
Bu gün de biz size bir neçə maraqlı mövzu hakkında məlumat verdik. Bunlar biri mədə xorası ve onun müalicəsi, digəri isə diz oynaqları ve onda olan xəstəliklərin müalicəsi idi. Nə diziniz, nə mədəniz ağrısın. Sağ olun, sağlıqla qalın.